Deməli, əziz tələbələr, biz hal-hazırda deyək ki, 10 siniflərlə fizikadan keçmişik nəyi? Həm mexaniki hərəkəti keçmişik, həm çevrə üzrə hərəkətdən danışdıq, o da mexaniki hərəkətin növüydü və üstəgəl dinamikadan danışdıq, Newton qanunlarından və bir də ağırlıq qüvvəsinin özündən danışdıq. Əfsuslar olsun ki, test göstərir ki, uşaqların müəyyən hissəsi ümumiyyətlə heç nə başa düşməyib. Və yaxşı yazanlar var o heç, yaxşı yazanlarla işimiz yoxdur. Problem nədə görürəm mən? Və o problemi həll eləməyə çalışaq. Yəni bizim hal-hazırki işimiz bir, qrafikləri oxumağı bacarmaq, bir qrafikdən digər qrafik arasında asılılığı görmək, düsturları anlamağa çalışmaq və riyaziyyatda törəmə və integral anlayışlarından istifadə eləməyi bacarmaqdır. Baxmayaraq ki, 10-cu sinif tələbəsi ola bilər ki, integral bilməsin, desin ki, 11-dədir. Mən onun da kiçicik bir anlayışını izah etməyə çalışacağım. Mənim ilk işim nədən ibarətdir? Birinci asılılığı bilmək. Yəni, biz deyəndə ki, y bərabərdir kx plus b, burada dəyişənimiz x-dir, funksiyamız, argumenti x, funksiyamız y-dir. Bu x-in üstündə dərəcə yoxdursa, bu qrafik xətt olacaq. Bir xətt. Bu xətt fərq etməz. Üzü yuxarıda ola bilər. Bu xətt üzü aşağıda ola bilər. Mənim istəyirəm ki, nəyi anlayasınız? Anlayasınız ki, bunun üstündə dərəcə yoxdursa, bu məxrəcdə deyilsə, yəni dərəcə yoxdur, kobuddur, dərəcə neçədir burada? 1-dir. 1-dirsə bu xəttdir. Bunu bilməliyik. Bu harda bizim rastımıza gəlir? Məsələn, x bərabərdir 2t çıx 3. Bu x fizikada cismin koordinatıdır. T zamandır. Riyaziyyatda x, y deyəndə onların fiziki mənasına fikir vermirik. Nə verir versin? Biz sadəcə ədədlər arasında asılılığı görürük. Amma burada fiziki mənaya fikir veririk. Burada t zamandır, zaman mənfi olmur. Koordinat mənfi də ola bilər, müsbətdir. Və mən başa düşürəm ki, bu funksiyanın qrafiki xətt olmalıdır. Xətt olacaq. Amma hardan başlayacaq? Əgər mən zamanın başlanğıcından başlasam, 2 vur 0 çıx 3, elədi nə? Mənfi 3. Başa düşürəm ki, bu mənfi 3-dən başlayan bir nədir? Xəttdir. Aha, indi sual olunur. Sən hardan bilirsən bu xətt üzü yuxarı getdi? Bəlkə bunun üzü aşağı getməliydi. Aha. Biz görürük ki, lap belə kobudluqla deyək, bunun qarşısındakı ədədi başlasaq t-ni artırdıqca 2 vur 1 çıx 3, qiymət başlayır neyləməyə? Artmağa, nəinki dəyişməyə, artmağa başlayır. Aha, lap belə kobud desin. Ancaq burada, bax, k deyilən bir anlayış var. Buna biz bucaq əmsalı deyirdik riyaziyyatda. Və deyirdik ki, bucaq əmsalı müsbətdirsə, funksiya artandır. Bucaq əmsalı mənfidirsə, funksiya azalandır. Yəni, biz qrafikli birinci addım olaraq artan və azalanı görməyi bacarmalıyıq. Hansı qrafik verilir, verilsin? Məsələn, belə bir qrafik verilir. Bu harda artıb, harda azalıb? Tələbə solda adam düşünür. Bu adam üzü yuxarı getdikcə bu qrafik nə edir? Artır. Bu hissədə azalır, sonra yenə də artır, sonra da deyək ki, nə edir? Nə artır, nə azalır. Yəni, sabit gedir. Yəni, qrafik nə formada olur olsun, sən qrafika baxanda nəyin nədən asılığı olur olsun, artıb azalmağı görməlisən. İndi artıb azalmaq bizim nəyimizə lazım olacaq? Birazdan hiss eləyəcəyik. Artıb azalmaq nəyə lazım olacaq? Bir tip qrafikimiz də var. Fizikada cəmi 3 dənə qrafiklə rastlaşırız, tiplə. 3 tip. Ya bu funksiya xətti funksiya olur, bax belə bir şey. Ya kvadratik olur, ya da ümumiyyətlə asılı olmur. Yəni, tərs mütənasib asılıqlar var, amma onu da adi asılığı çəkmək heç. Amma qrafik oxumaq baxımından 3 cürü var. Ya xəttidir, ya sabitdir, ya kvadratikdir. Hardan bilirəm kvadratikdir? Məsələn, x bərabərdir 2t kvadrat, üstəgəl 5t, üstəgəl 1. Bu da koordinatın zamanının asılıq qrafikidir. Ancaq mən bilirəm ki, bu qrafik artıq xətt deyil, paraboladır. Hə, nə cür paraboladır? T-yə 0 verəndə neçədən başlayacaq?
1-dən. Bu parabolanın bir qolu olur. Parabolanın bir qolu olur. Bu belədir. Hə, indi hardan bilirik belədir? İndi ona da gəlib çıxacaq. Birinci məqsədim odur ki, tələbə başa düşsün ki, qrafik ya xəttli olacaq, ya parabol olacaq. Başqa tipə rast gəlmirik. İndi bunları anlamaq üçün birinci addımımız törəmə anlayışıdır. Törəmə anlayışı. Riyaziyyatda törəmə geniş dərsdir. Bizdə fizikada iki şey üçün lazım olacaq. Bir, yadda saxlamaq lazımdır ki, t-nin kvadratının törəməsi 2t-dir. T-nin törəməsi 1-dir. Ədədin törəməsi 0-dır. Bax, ədədin törəməsi 0-dır. T-nin törəməsi 1-dir. T kvadratının törəməsi 2t-dir. Hələ ki, dağınıq keçirik, amma birazdan görəcəksiniz ki, bu şəkillər, o puzzle yığılır. Ki, niyə lazımdır bunlar? Törəmə anlayışını deyək ki, bildik. Törəmə anlayışı həmçinin qrafikdə də bizə kömək olur. Yadda saxlamaq lazımdır ki, qrafika baxanda hər hansı bir funksiyadırsa, bu fx funksiyasıdır. Onun mən törəməsindən danışıramsa, törəməni belə işarə edirlər, f'(x). Artan hissədə törəmə müsbət işarəyə malikdir. Azalan hissədə törəmə mənfi işarəyə malikdir. Sabit hissədə törəmə sıfırdır. Törəmə var, amma sıfırdır. Bu bütün funksiyalarda riyaziyyatdan bəlli olan bir faktdır ki, artan hissədə törəmə sıfırdan böyükdür, azalanda törəmə sıfırdan kiçikdir. Fx ştrixdə də törəmə nədir? Sıfırdır. İndi törəmədir, qrafikdir. Bunları nə cür aydınlaşdıracağıq? İndi yavaş-yavaş hamısını birləşdirməyə çalışırıq. Birinci addımımız. Sürət funksiyası koordinat funksiyasının buradan onu yapışdıraq, törəməsidir. Sürət koordinatın törəməsidir. Yaxşı. Bunu bilmək mənə nə gətirib çıxardacaq? Nəyə gətirib çıxardacaq? Məsələn, x verilib. 3t kvadrat üstə gəlib 5t çıx 1. Deyirəm, sürətin düsturunu yaz. Tələbə də deyir ki, aha müəllim, sürət bilirəm ki, x-in nəyidir? Törəməsidir. T-nin kvadratının törəməsinə verir mənə 2t. Vuracam 3-ə 6t. 5t-də t-nin törəməsi vurdum 5-ə 1 ədəddir. Tək dayanan ədədin törəməsi vəssalam 6t üstə gəl 5. Biz sürətin düsturunu aldıq. Əlavə heç bir fikir bilmədən. Nədir heç onu da bilmədən. Aha. Sürətin düsturunu almağı bacardıq. Gəlin, sürətdən də törəmə alsaq, biz təcil alarıq. Qeyd edim ki, yer dəyişmənin də zamana asılı funksiyasının törəməsi sürəti verir. İndi gəlin təcili tapaq. Təcil nəyə bərabər olacaq? 6t üstə gəl 5-i törəməsini tapıram. T-nin törəməsi 1-dir. 6-nı 1-ə vurdum. 6. 5-in törəməsi 0. Gördüyünüz kimi biz istənilən birini biləndən sonra qalanları nəyə bilirik? Tapa bilirik. Tapdıq. İndi qalır hərəkətin adı. Hərəkətin adı. Birinci hər bir hərəkətin biz cəmi 2 istiqamətdə öyrənirik. Bir ox istiqamətində, bir oxun əksi istiqamətində. Yalnız bir ölçüdən danışırıq. Fikir verirsiniz, ox istiqamətində. Hansı ox demədim? Elə hərəkətlər olacaq ki, həsən biz Y oxu üzrə öyrənəcəyik. Ağırlıq qüvvəsi məsələn, Y oxu üzrə işləyəcək. Elə qüvvələr olacaq ki, X oxu üzrə işləyəcək. İstiqaməti təyin edən bir faktor var. Cəmi bir faktor.
O da başlanğıc sürətin işarəsi. Nəyin işarəsi? Başlanğıc sürətin işarəsi. Başlanğıc sürətin işarəsi mənfidirsə, hərəkət indi hansı oxdan söhbət gedirsə, biz indi OX oxundan söhbət gedəcəyik. OX oxunun əksindədir. Əgər başlanğıc sürətin işarəsi müsbətdirsə, proyeksiyasının, üzr istəyirəm, bura bir dənə proyeksiya da qoyub, kobudluq eləməyək. Burada hərəkət OX oxu istiqamətində. Bəs başlanğıc sürəti proyeksiyası sıfırdırsa, istiqaməti nə təyin eləyəcək? Əgər başlanğıc sürətin özü sıfırdırsa, artıq istiqaməti təyin eləyən təcil olacaq. Əgər təcil müsbətdirsə, yenə də hərəkət OX oxu istiqamətində, oxu istiqamətində. İndi bunları aydınlaşdıra gedək. Sıfırdan kiçikdirsə, hərəkət OX oxunun əksi istiqamətində. Qeyd edim ki, dərs nə üçündür? Bu anlayışları bilib sadəcə adını eşidib, amma dərk eləməyənlər üçündür. Sürət 3 variantda olacaq da, ya sıfırdan kiçik olacaq, ya sıfırdan böyük olacaq, ya sıfır olacaq. Sıfırdan kiçikdirsə, OX oxu istiqamətindədir. Sıfırdan böyükdürsə, OX oxunun, daha sonra birinci kiçik olanda əksindədir. Böyükdürsə istiqamətindədir. Sürət sıfırdırsa nəyə baxırıq biz? Təcillə. İndi tələbə soruşar ki, Süleyman, mən başlanğıc sürəti hardan görürəm? Məsələn, sən sürətin düsturunu ala bilirsənsə, o sürətin düsturunu almışsan, düzdürmü? Başlanğıc anda zaman sıfırdır. Başlanğıc anda zaman sıfırdır. Buna sıfır ver. Nə alacaq? Nəyə sıfır verirsən? T'yə. 6 vur 0 üstə gəl 5. Deməli, başlanğıc sürətimiz neçəymiş? 5'miş. Eləmi? Burada uşaqlar, mən x-ları yazımdan çıxardıb yazmamışam buna. Yəni, söhbət proyeksiyalardan gedir də. Başlanğıc sürət 5'miş. Deməli, bu hərəkət hansı istiqamətdədir? X oxu istiqamətində. Mən başlanğıc sürətin işarəsini görürəmsə, istiqaməti görürəm. İndi bunu təsvir eləyəcəyik. Deyək ki, başlanğıc sürəti belə gördüm. Bu olmasın. Olsun qrafik. Sürətin zamandan asılı qrafikidir. Qrafikə baxıram. Başlanğıc sürət haradır? Zamanın sıfır olduğu yerdə bu qrafik haradadır? Buradadır. Başlanğıc sürət buradır. Burada bu başlanğıc sürətin proyeksiyası nədir? Sıfırın üzərindədirsə müsbət. Deməli, mən başa düşürəm ki, başlanğıc sürət nədir? Müsbətdir. Deməli, hərəkət hansı istiqamətdədir? OX oxu istiqamətindədir. Başqa bir qrafikə baxıram. Zamanın sıfır olanda sürət buradadır. Sıfırın altındadır. Eləmi? Onda başa düşürəm ki, bu hərəkət X oxunun deməli, istiqaməti təyin eləmək birinci addım nəyi axtarır bütün beynin, bütün ruhun? Vx-i. Mən Vx-in başlanğıcını axtarıb tapmalıyam ki, görüm ki, hərəkət hansı istiqamətdir. Deyək ki, tapdım. Bir daha təkrarlayım, mən bunları riyazi olaraq da indi qarışdıracağam. Hərəkət yeyinləşən ola bilər, hərəkət yavaşlayan ola bilər. Nə zaman hərəkət yeyinləşəndir, nə zaman hərəkət yavaşlayandır. Əgər birdən təsadüfən başlanğıc sürət sıfırdırsa, bu super bir haldır. Belə hərəkət həmişə yeyinləşəndir. Başlanğıc sürət sıfırdadırsa, bu hərəkət yeyinləşən hərəkətdir. Bütün hallarla. Aha. Gəldik, çıxdıq.
bütün hallarda yeyinləşən olduğunu deyir. Amma başlanğıc sürət fərqli işarəyə maliksə, ondan olacaq. Onda biz yadımıza salırıq ki, əgər təcil vektoru ilə sürət vektoru eyni istiqamətli vektorlardırsa, hərəkət yeyinləşəndir. Əgər əks istiqamətli vektorlardırsa, hərəkət yavaşayandır. Aha. Deməli, əgər AX və VX-in işarələri üst-üstə düşürsə, hərəkət nə olur? Yeyinləşən. Üst-üstə düşmürsə, biri mənfi, biri müsbət çıxırsa. İndi mən misala baxıram. Başlanğıc sürətim neçə oldu? 5. Müsbətdir. AX-ım neçədir? 6. O da nədir? O da müsbətdir, Həsən. Bunların ikisi də müsbətdir. Həsən, deyirdin, qrafikləri oxumağı bir də təkrarla, bir də təkrarlayın. Amma əfsuslar olsun ki, elə tələbələr var ki, yenə də qulaq asın. Bu da ona gətirib çıxarır ki, yəni dirəşməli bir şey deyil də, uşaq oxumaq istəmir. Yəni dəfələrlə deyilməyinə rəğmən deyir ki, yox, bu mənlik deyil. Bu ilə bunun işarələri eynidirsə, bu hərəkət yeyinləşəndir. Mən bu hərəkətin tam adını deyirəm indi. OX oxu istiqamətində bərabər yeyinləşən hərəkət. Çünki A da V0x-da eyni işarədədir. V0x müsbət olduğuna görə hərəkət OX oxunun istiqamətində. OX oxu istiqamətində yeyinləşən hərəkət. Hansı tənlik verilir, verilsin, biz o tənliyə baxıb hərəkətin adını deyəcəyik. Məsələn, hərəkət verilib 2T-1. Bunun törəməsi VX-i verəcək. Bunun törəməsi nədir? VX-i verdik. Bunun da törəməsi alındı. Aha. Bunun da törəməsini tapsam AX-i alacağım. 0. Niyə? Çünki ədədin törəməsi. Deməli, burada hərəkətdə təcil yoxdur. Təcil yoxdursa, deməli, bu düz xətli bərabər sürətlidir. Amma hansı istiqamətdə? VX-imiz nədir? Müsbətdir. Deməli, müsbətdir. Deməli, OX oxu istiqamətində düz xətli bərabər sürətlidir. VX-in işarəsini gör. Gördün, davamını apar. Hamısını indi əlaqələndirə deyəcəm. Qüvvəyə də gətirib çıxardacam. Aha. Fikir verin, mən heç bir düsturdan istifadə eləmirəm. Bax, fiziki düsturdan istifadə eləmirəm ki, S bərabərdir. Tutaq ki, V0 T üstə gəl AT kvadrat bölü ki, oradan V0 tap, buradan A tap. Heç bir düsturdan. Yalnız nədən istifadə edirəm? Törəmədən. Ki, bunun törəməsi budur, bunun da törəməsi budur. Aha. Gəldik. Süleyman mənimdən soruşarsın ki, mənim, bax, mən VX-in qrafikini görmürəm. Tutaq ki, SX-in qrafikini görürəm. SX-in qrafikini görürəm. SX yerdəşmənin X oxuna proyeksiyasıdır. Bu grafiki bu formada gördüm. Birinci addımın nədir? Birinci addım, sən deyəcəksən ki, müəllim, mən bu hardan bilim? OX oxu istiqamətindədir, yoxsa bunun neyindədir? Əksindədir. İndi bax, törəməyə bax, nəyə lazım idi? Bizdir ki, V, S-in neyidi? Bu nə cür funksiyadır? Artan, solda adam düşünün. Bu adam qrafik boyunca hərəkətdə üzü yuxarı gedirsə, deməli, funksiya nədir? Bu funksiya artan funksiyadır. Funksiya artan olduğundan onun törəməsi nəyi verməlidir mənə? V-ni. Deməli, mən başa düşürəm ki, bunun törəməsi V-dir. Artan funksiyanın törəməsi nədir? Müsbətdir. Fikir verilirsə. Yenə də bax, heç bir fiziki düstura girmədim. Gördüm funksiya artandır. Başa düşdüm ki, onun törəməsi nə olacaq? Müsbət olacaq. Törəmə müsbətdirsə, sürət müsbətdirsə, hərəkət OX oxu istiqamətindədir. Hərəkətin OX oxu istiqamətində olduğunu bildim. Yaxşı. İndi bu yeyinləşəndir, yoxsa yavaşayan. Burada da biz parabolanı tamamlayırıq. Bu parabolanı nədir? Parabolanın iki qolu olur. Sol qolu və sağ qolu. Qrafik sol qoldursa, hərəkət yavaşayandır. Sağ qoldursa, deməli, bu onun adı
OX oxu istiqamətində bərabər yavaşayandır. Çünki sol qoldadır. Fikir ver, düstur istifadə eləmirsən. Ümumi qaydalar, ümumi qayda. Qrafikin formasını sadəcə bir dənə ona əzbərləmişəm. Bir də əzbərləmişəm törəmə anlayışını. Ki, artan funksiyanın törəməsi müsbətdir, azalan funksiyanın törəməsi mənfidir. Bir də hələlik bu hissəni əzbərləmişik. Bu da əzbərdir. Hələlik qalan yerlərə siləcəm. Bax, yenə də qrafik çəkirəm. İstənilən bir qrafik çəkək. Və bu qrafiki oxumağa çalışaq. X-in T'dən asılığı verilib. Belə bir qrafik verilib. Deyib hərəkətin adındır. Mən bilirəm ki, hərəkətin adını demək üçün birinci istiqamət mənə lazımdır. İstiqaməti təyin edən nədir? Sürətdir. Sürət nədir? Bu X-in. İndi X funksiyasına baxıram. Bu funksiya necə funksiyadır? Azalan funksiyadır. Deməli, törəməsi nə olmalıdır? Deməli, törəməsi bunu verir də. Deməli, bu hərəkət hansı istiqamətdədir? X oxunun, yəni səbəb budur. Yaxşı, bunu bildim. X oxunun əksindədir. İndi bu nədir? Yeyinləşəndir, yoxsa yavaşayan? Bunu parabola ilə nədir? Tamamladıq. Bu parabolanın sağ qoludur. Bu sol qoludur. Deməli, hərəkət OX oxunun əksində bərabər yavaşayan. İndi bu qrafiklə bu qrafikin eyniliyini tələbə dərk eləməlidir. Bax, SX-dan ya da X-dan VX-a keçməyi bu qrafiklə bu qrafik eyni qrafikdir. Soruşarsınız, hardan bilirəm mən? Baxıram, bu nəyin qrafikidir? Dəqiq VX-in qrafikidir. VX-im nədir mənim? Mənfidir. Görə bilirik də mənfidir. Sıfırın altındadır. İndi bu funksiya artandır yoxsa azalan? Solda adam düşün. Bu adam qrafik boyunca hara gedir? Deməli, artan funksiyadır. Necə funksiyaymış? A, V'nin neydi? Bu artan funksiyanın törəməsi hansı işarəyə malikdir? Deməli, AX nədir? AX müsbətdir, VX mənfi. İşarələr bir-birini neynəmir? Tutmur. Deməli, hərəkət nə hərəkətidir? Aha. Fikir verin. Mən qrafiki əzbərləməyi yox, sizə düşünməyi öyrədirəm ki, öyrənin düşünməyi. Grafikin törəmə ilə vasitəsilə biz nə edirik? Aydınlaşdırırıq ki, nədir? Əzbərləmirəm ki, hə, uşaqlar, belə gedirsə, sıfırın üstə gedirsə, bu yavaşayandır. Sıfırdan qaçsa yeyinləşəndir. Sən funksiyanın artan azalanlığını gör. Kim kimin törəməsidir onu bil və araşdır. Bu hərəkət nə oldu bizdə? Səbəb AX ilə VX bir-birini tutmadı. Eləmi? Yavaşayan oldu. İstənilən qrafiki, bax araşdıraq. İstənilən qrafiki. Bunu yadda saxlayaraq. İndi deyirsən ki, aha, bu funksiya nədir? VX-in grafikidirsə, o A, V-nin neydi? A, bütün hallarda nədir? Bu qrafik boyunca hər yerdə A müsbətdir. Amma V hər yerdə müsbət deyil axı. Bu hissədə V mənfidir. Bu hissədə müsbətdir. İndi burada X-ları yazmıram uşaqlar. Ümid edirəm ki, yəni beynimizə girir ki, orada X olmalıdır. Hə. Bu hissədə Vx nədir? Mənfidir. Ax nədir? Tutmurlar ki bir-birini. Deməli, bu hərəkət nədir bizdə? Yavaşayan. Burada nədir bəs? İkisi də eyni deyənə yeyinləşən. Burada istiqamət hansıdır? Vx mənfidir deyənə. Əksi nədir? Burada Vx müsbət deyənə X oxu istiqamətindədir.
Videoda bir neçə dəfə baxmaq lazımdır. Və ona görə videonu çəkdim ki, uşaqlar bunu bir dəfədən tuta bilməz. Burada aramızdakı fərq ondan ibarətdir ki, mən törəmə də integral anlayışını belə deyək də, orta məktəb səviyyəsində super bilirəm. Ali məktəb biraz fərqlidir, orada daha geniş anlayışlar var. Ancaq orta məktəbdə super bilirəm deyənə mən rahat hiss edirəm onu. Və soruşarsınız ki, Süleyman, bu çox vaxt alar. Xeyr, heç saniyə almaz. Əgər sən qrafiki aydınlaşdırmağı bacarırsansa, 1 saniyə belə səndən almaz. Baxan kimi deyirsən ki, nədir? Aha, VX-in qrafikini oxuduq. İndi bax, bəzən deyirlər ki, VX-in qrafiki ilə AX-in qrafikini çək. Sən də deyirsən ki, VX-in qrafiki ilə AX-in qrafikini çəkmək üçün neyəcək? Heç şey fikirləşmədim. Bütün hallarda AX nədir? Müsbətdir. Onda sıfırın harasında çəkdim mən? Üstündə. Dərhal üstündə çəkdim. Burada da, burada da. Yəni bu iki hissədir. Deyək ki, bura T1-dir, bura T2-dir. T1-ə qədər də üstündə idi. T2-yə qədər də üstündə. Hə, qrafiki oynatmaq olar. Bax, məsələn, mən VX qrafikini çəkərəm. Bax, belə bir qrafik çəkərəm. Deyərəm, AX-in qrafikini çək. Burada artır. Burada artır. Burada sabitdir. Onda başa düşürəm ki, burada nədir? Sıfıra bərabər. Çünki sabit funksiyanın törəməsi sıfırdır. Burada da müsbətdir. Burada da müsbətdir. Və onda AX-in qrafiki necə olacaq? İkisi də müsbətdir axı. Amma fərqli forma var da. Onda deyirsən ki, Süleyman, birinci sərtdir. Sonra artım neyinib? Zəifləyib. Sonra ümumiyyətlə dəyiş. Yəni, bu qrafik belə olacaq. Buracan. Bura T1 deyək. Müəyyən bir qiymət var. Müsbət. Sonra buradan biraz zəifləmədir. Burada da artıq. Sonra nə baş verir? Sıfırdadır. Piləkən kimi düşür aşağı. Bu qrafikdən bu qrafikə keçdik. Aha. Və ya deyirik bu qrafiki oxu. Birinci. Bu nəyin qrafikidir? X-in. Mən nəyi tapmalıyam? V-ni. V-ni tapmalıyam. V X-in nəyi idi? Bu necə funksiyadır? Artan. Solda adam düşün. Soldakı adam qrafik boyunca üzü yuxarı gedirsə, bu artan funksiyadır. Artan funksiya olduğundan V X-in törəməsidir. V nədir? V müsbətdirsə, avtomatik hərəkət X oxu istiqamətindədir. İndi haradan bilim bu yeyinləşəndir, yoxsa yavaşayan? Bunu niyə tamamladım? Parabola. Parabolun hansı qoludur? Sağ qoludur. Deməli, hərəkət olacaq, o X oxu istiqamətində yeyinləşir. Və evdə də məşq üçün, oxumaq istəyən, nəticə göstərmək istəyən, özü üçün istənilən qrafiklər çəksin. Əyri-üyrü. Və baxsın ki, mən ümumiyyətlə artanlığı və ya azalanlığı seçə bilirəmmi? İkinci, X olanda necə oxunacaq, VX olanda necə oxunacaq? Bunu məşq eləsin. Deyək ki, bunları məşq elədin. Növbəti addımımız var bizim. Bu nə addımıdır? Qüvvə. Biz qüvvəyə aid en qədər misal demişik, amma əfsuslar olsun ki, uşaqlar burada kifayət qədər çox yandırır. Nəyi başa düşmür? Qüvvə özü M vur AX-dir. Yəni Fx və AX həmişə eyni istiqamətli vektorlardır. Eyni proyeksiyaları da eyni işarəyə malikdir. Yəni AX da neydi bizdə? V-nin törəməsi idi də. Yəni tələbə dərk eləməlidir ki, qüvvə ilə də sürət arasındakı münasibət törəmə münasibətidir. Bunu bilmək ona nəyi gətirib çıxarır? Məsələn, tələbələrə şəkil veririk. SX-in T-dən asılığına. Belə bir şəkil verilir. Və deyilir ki, Fx-in qrafikini çək. Və çəkə bilmir.
Mən də deyirəm ki, şoka düşürəm ki, bu adam tərk eləməyib ki. fx elə AX-la eyni cür qrafika malikdir. Formaca eynidir. Nə tər çəkməli? Mən birinci bu hərəkətin özünü aydınlaşdırmalıyam. Buradan buracan bu funksiya artandı. Buradan bura azalandı. Yəni funksiyanın işarəsi burada nə edir? Sx törəməsi nə verir mənə? V-ni. Deməli burada V müsbətdir. Burada V mənfidir. Bunu bildim. Bu hissə parabolanın hansı qoludur? Sol qolda hərəkət necə olur? Yavaşlayan olmaq nə deməkdir? A ilə V-nin işarəsi V müsbətdirsə A mənfidir. Eləmi? Keçirəm bura. Burada baxıram. Bu necə hərəkətdir? Yeyinləşən. Yeyinləşən hərəkətdə, hardan biləm yeyinləşən hərəkətdə? Parabolanın? Yeyinləşən hərəkətdə V ilə A eyni işarəyə məlik olmalıdır. V nədir? Onda A nədir? Eləmi? Ya da bu boyda dərd eləmə. Parabolanın qolları aşağı olduğu təqdirdə A mənfidir. Parabolanın qolları yuxarıdırsa A müsbətdir. Onu riyaziyyatdan da keçmişsiniz. Parabolanın qolları yuxarı olanda orada A misalı var idi. O müsbət idi. Parabolanın qolları aşağı olanda burada parabolanın qolları aşağıdır. Görürsən hər iki halda nə aldıq? A nə oldu? Məndən nəyin qrafikini istəyirlər? Tutardı. Mənfi də olmalıdır hər yer. Bu əyrinin şəkli budur. AX-ın işarəsini tapmağa iki yolu var. Ya yeyinləşən yavaşlayanı görürsən, bilirsən ki V ilə A bir-birini eləmir, tutmur. Ya da parabolanın qoluna fikir verirsən. Parabolanın qolları aşağıdırsa A mənfidir. Parabolanın qolları yuxarıdırsa A müsbətdir. Hələ ki fikir versəz, riyazi belə deyək, heç bir fiziki düsturdan istifadə eləmədik. Fizika kitabında olan heç bir düsturdan istifadə eləməmişəm. Sadəcə qrafiki araşdırmağı öyrəndik. Keçdik. Məsələn, belə bir qrafik verilsin. Belə gedib, belə gedib. Mənə deyirlər ki, fx-in nədən asılığını ver? T-dən asılı. Mən dedim ki, elə ən fx mənim üçün nə lazımdır? AX. Elə birbaşa AX axdır. Bu paraboladır mı bu xət? Mən biləni yox. Bu parabola deyil. Parabola deyilsə, bu hərəkətdə təzil yoxdur. Təzil olanda x-in qrafiki əyilir. Parabolaya çevrilir. Düz gedibsə, buradakı təzil nədir? Bu isə paraboladır. Bu parabolaya fikir verirsə, bu paraboladır. Heç sol qola baxmayaq. Bu parabolanın qolları haradır? Onda A mənfidir. Yaxşı. Parabolanın qolları aşağıdır. A mənfidir. Buradasa A nədir? fx-in qrafiki necə olacaq? Eləmi? İnşallah yatmayaq. Bunları videoda çəkirik ki, tələbə oturub bir də qrafikləri araşdırsın. Ümid edirəm ki, bundan sonra qrafiki görəndə problem yaşamayacaq. İndi inşallah vərəqləri paylayacağım da görün nə qədər səhviniz var. Bir qrafikdən o bir qrafiki çıxartmaqda ciddi problem var. Aha, çünki düsturların əlində qalır uşaq, bilmir ki, bunu istifadə eləmək olar, yoxsa yox. Digər tərəfdən, törəmənin tərs əməli inteqraldır. Törəmənin tərs əməli inteqraldır. İntegral belə bir işarədir. Deyək ki, T'nin inteqralı T kvadrat bölü 2'dir. Hər hansı bir K sabitinin inteqralı KT'dir. Yəni,
ədədin integralı kt-dir. Bu nəyə kömək eləyir? Bu sənə, məsələn, x-in düsturunu verməyiblər. Daha doğrusu s(x)in düsturunu verməyiblər. S(x)in düsturunu verməyiblər. F(x)in düsturunu isə veriblər. Tutaq ki, 3 üstə gəl t. 3 üstə gəl t. Sənə lazımdır s(x)in düsturunu neynəyəsən? Amma bilirsən ki, vx s(x)in neydi? Onda vx s(x)in törəməsidirsə, s(x) vx-in integralıdır. Bu 3'dür. Ədədin integralı necə tapılır? Yanına bir dənə nə artırırsan? T. T'nin integralı necə tapılır? T kvadrat bölü 2. Düsturu aldım. Bundan buna keçdim. Aha. Yəni birini bilən kimi tərsinə qayıtmaq istəyirsənsə. Bax, bir də deyirik. T'nin kvadratının törəməsi nədir? 2T'dir. T'nin integralı nədir? T'nin teorəməsi nədir? 1. İndi hər hansı bir ədədin integralı nasıl? İntegralı bilən adam, teorəməni bilən adam bilsin ki, integral sahə verir. Nə verir? Necə yəni sahə? Bizə bəzən V-nin T'dən asılılığını verirlər. V-nin T'dən asılılığını verirlər. Sizə də soruşurlar ki, s(x)i tap. Neyi tap? Tələbə də bilir ki, V S-in nəyidir? S isə V-nin. Və integral nəyi verir bizə həmişə? Sahəni. Sahə nədir? Bu figurun altında qalan hissənin sahəsi. Əgər mən sahəni tapıramsa, deməli integralı tapıram. İntegral sahədir. Vəssalam. Və bunun integralı nədir məndə? Vx-in integralı s(x)dir. Aha. Və bir daha son dəfə biz fikrimizi yenə də yekunlaşdıraq. Bir dənə də var, yenə deyirəm, bütün o tapşırıqlardakı bir dənə misalı, hansı misalı siz qrafikdən göstərin. Mən bir dənə də fiziki düstura girmədən, birinə belə girmədən, qrafik oxuyaram da, digərini çəkərəm də. Bir dəfə də, bir dənə də fizikadan düstur istifadə eləmərəm. Sizə də ehtiyac yoxdur buna. Əgər anlayışın varsa ki, qrafik necə oxunur. Və nə nəyin törəməsidir, nə nəyin integralıdır. İndi, soruşursunuz ki, niyə bu lazımdır? Bəzən uşaqlar ümumiyyətlə bilmir də, çaşır qalır ki, əməli, mən görmüşdüm ki, S bərabərdir, nədir düstur? V vur T'dir. Eləmi? Ancaq bu düstur hardan gəlib çıxır? Niyə bu belədir? İndi fikir verin. Sürətin zamandan asılı qrafikini versək. Bu nə funksiyadır? Sabit funksiyadır. Yəni düz xətti bərabər sürətli hərəkət. Mən S-i tapmaq istəyirəm. S nədir? V-nin integralıdır. Razı? S V-nin integralıdır. İndi eşit. S V-nin integralıdırsa, integral nədir? Nəyin sahəsidir? Bunun sahəsidir. Bunun burası nədir məndə? V. Burası nədir? Düzbuzanın sahəsi necə tapılır? Fizikada düstur var, amma qrafiki görən adam düstur istifadə edirsə, mən özə şoka düşürəm. Ki, bu adam riyaziyyatı yerində deyil. Bax, yeyinləşən hərəkətdə bizdə belə bir düstur var. Bu V0-dır. V0 üstə gəl V bölü 2 vur T. Yeyinləşən hərəkətin düsturlarından biri. Həsən? Mən də görürəm ki, S-i tapmaq istəyirəmsə, S bu figurun nəyidir? Sahəsidir. Bu figurda trapesiyadır, özdə düzbucalı trapesiyadır. Buradan bura bizdə V0-dır. Buradan bura nədir? V-dir. Buradan burada nədir? T-dir. Trapesiyanın sahəsi necə tapılır ki? A üstə gəl B bölü 2 vurar. Yəni V0 üstə gəl V bölü 2 vur T. Razı mı? İstənilən düsturu, istənilən fiziki düsturu integralla çıxartmaq olar. Gəlin baxaq.
Deyərsən, Süleyman, nətər ola bilər? V bərabərdir. V0 üstəgəl nə? AT. İndi S-i çıxardacam. Bu V0 burada ədəddir. Ədədin integralını tapanda nə inirdi? Yanına bir dənə T artırırdım. T'nin integralını nəyə bərabər idi? T kvadrat bölü 2. Alındı? Alındı. Ya da tərsinə. Bunun törəməsi bunu verməlidir. V0 T'nin törəməsi. T'nin törəməsi nə verir? 1. Alındı V0. T kvadratın törəməsi nə verdi? 2T. 2'lər ixtisar getdi. AT. Bütün düsturlar biri digərindən törəmə və integral vasitəsilə çıxır. Yüngülcə bir anlayışı başa düşün. Aha. Və bizim əzbərləməli olduğumuz əziz tələbələrdə uzatmıraq. Bir budur. Bir də budur. Hə. Bunların da mən nəyini istəyəcəm indi? Növbəti dəfə. Tələbələrdən belə deyək. Əgər gücüm çatsa bir müxtəlif misallar verəcəm. Düsturu verəcəm. Naməlum düsturu. Siz isə ondan belə deyək, törəmədən və ya integraldan istifadə edib digər düsturu tapacaqsınız. Məsələn, verəcəyik V 3 üstəgəl 2T. Deyəcəyik S-in düsturunu neynə? Sən də deyəcəksən ki, aha müəllim, 3T T kvadrat. 2 T kvadrat bölü 2, 2'lər getdi. T kvadrat. Avtomatik çıxır mı düstur? Çıxır. Və ya hansısa bir hərəkəti verək. Hansısa bir hərəkəti verək. Deyək ki, məsələn, V-nin T'dən asılılığını veririk. Deyirik ki, aha, burada gedilən yolun düsturunu ver. Bu gedilən yolun düsturu nədir burada? S bilir ki, V-nin nəyidir? V, S-in törəməsidirsə, S, V-nin integralıdır. Deməli, sənə qrafik verilibsə, bu qrafikin sahəsi nədir səndə? Ha, bəs bu qrafik nə fikurdur bu? Düzbucağı tutan sahəsi necə tapılır? A vur B bölü 2. Katetlərin. A kvadrat yer B kvadratlar və C kvadrat Pifagor teoremidir. Yox, Pifagorla buranı tapacaqsan. Sahəni tapmaq üçün enini katetləri bir-birinə vurub 2'ye bölmək lazım. Elə mi? Aha. V vur T bölü 2. Və sair və ilə axır. Yaxşı, dayandırdıq.